Keçən günlərdə Ramazanın əzəməti, o cümlədən Qur'anın fəziləti haqqında hədislər qeyd elədik. Bu ayda Qur'anı yad eləmək, Qur'an oxumaq, ona eşq bəzləmək, həm də bu ayda ki, Qur'an nazil olub və Qur'anın nazil olmasına xatir əhya eləmək 1000 ay ibadətdən ki üstündür. Qur'an bunu bizlərə, yəni o əzəməti göstərir. Odur ki, bu günlər elə Qur'anın əzəməti haqqında müəyyən hədisləri eşitmək daha gözəldir. Həzrət Peyğəmbər s.ə.v buyurur, qəlbin paslanmasından bir kəlam buyurur. Həzrət buyurur ki, İnnə hədihil qulub təsədəu kəmə yəsədəul hədid. Həzrət buyurur ki, necə ki dəmir pas atır, insanların da qəlbi pas atar. Sual edirlər, qilə fəmə cilauhə. Ya Rasulallah, onu təmizləmək, onu cilalamaq, cila ilə ərəb sözüdür, bizdə işlənir. Cilalamaq hansı yolla eləyək ki, biz qəlbimizi paklayaq, onu cilalayaq? Qal zikrullahi və tilavətul Qur'an və zikrul maut. Həzrət buyurur ki, insan öz qəlbini 3 şeylə pasın açsın, daha doğrusu bizim dillə desək, yəni cilalasın. Birincisi, Allahı zikr etməklə. Yəni bu ay elə bir aydır ki, görürsən ki, istər-istəməz oruç səni neynir? Həmişə zikr halında olursan. Ondan da əvvəl başqa bir şey var ki, dəstəmazlı olanda sən zikr halındasan. Çalışın, istər oruculuq olsun, istər oruculuqdan başqa vaxtlar olsun, həmişə dəstəmazlı olun. Çünki dəstəmazlı olmaq sizin ruhiyyənizdə o zikri həmişə yad edirsiniz. Yəni öz-özünə desən ki, mən dəstəmazlıyam, mən pakam, ibadət halındayam. Yəni Allaha hər bir an zikr eləməyin ən fəzilətli yolu budur ki, insan həmişə dəstəmazlı olsun. Oruç da tutanda, oruç halı səni elə özü həmişə zikr halında saxlayır. Hara gedirsən, özünə nəzarət edirsən. Biri ilə danışırsan, nəzarət edirsən ki, mən axı orucam. Elə bax, bunu demək özü Allahı zikr eləməkdir. Və yaxud da ki, namaz qılmaq, yəni hər bir halda Allahı zikr eləmək, qəlbin paslanması açar, qəlbi paklayar. Həzrət buyurur ki, ikincisi, tilavətül Qur'an, Qur'anı oxumaq. Çalışaq möminlər bu ayda heç olmasa Qur'anı öyrənsinlər. Mən elə bir ara istədim ki, bura gətirəm bir dənə, bir o lövhə ki deyirik, lövhə qoyaq, 10 günə Qur'anı öyrənək. Çünki Qur'anı öyrənmək 10 günə öyrənirsən və çox da asandır. Amma şeytan onu bizə görsən ki, çox uzun göstəribdir. 10 günə Qur'anı öyrənirsən və hər öyrəndiyin Qur'an üçün sənə Allah Qur'an tilavəti yazar. Hələm öyrənəsən. Və bir hədisdə var ki, hər kəs ki Qur'anı öyrənməyə başlayır, Allah onun valideynlərinin və özlərinin günahlarını əfv eləyər. Yəni Qur'anda o qədər əzəmət var ki, gərək Qur'anın tilavətinə diqqət eləyək. Bir Qur'an ayəsi oxumaq 1000 ayə, daha 1000 ayə demir, deyir bir xətm oxumaqdır. Yəni, elə var ki, bir ayə oxumaqla sənə 1000 ayə oxumağın savabı yazılar. Amma bu ayda bir ayəni Peyğəmbər s.ə.v buyurur ki, Allah sənə bir xətm yazacaq. Niyə əldən veririk biz bunları? Heç nə bilmirsən, heç olmasa qul huvallahu oxu, keçən dəfə də mən onu dedim. Nə qədər bu ayda çox Qul huvallah Tevhid surəsini oxusan, hər birinə Allah sənə 5 xətm yazacaq. Çünki 5 ayədir. Yəni Qul huvallahdan daha asandı yoxdur ki, ondan gərək biz istifadə edək. Və Həzrət buyurur, və zikrül maut, qəlbin, Həzrət buyurur ki, kirin aparan, nurlandıran, pasın açan, filan eləyən nədir? Ölümü yad eləmək. Ölümü hər an yad eləyin. Və Allah rəhmət eləsin. İndi 2 nəfər gəldi burada, yuyuldu. Bildiniz də?
qazdan, ikisi də oruc və düzüblər stolun üstünə Allah verən neməti ki, indi iftar açacağıq. Analar da ki, səhv etmirəmsə, girib içərə ki, iftarı başlasınlar, görüb ikisi də dünyasını dəyişib. İndi gətirdilər, yudular, getdilər, oruç tutan idilər. Əcəl bir dəqiqə nə gecikməyəcək, nə də tez gəlməyəcək. Hər an ölümü gözümüzün qabağına qoymalıyıq. Evdən çıxdın, evə girdin, yatdın, denən ki, Allah, mən neyniyəcəm? Birdən öldün. Odur ki, deyir ki, namazı qılanda elə namaz qıl ki, elə bir axırıncı namazı qılırsan. Axırıncı, əgər bizə gəlib, misal üçün, belə deyək, biri desə deyəndə daha doğrusu Allahın belə mələyi desə ki, bəndə, bu sənin axırıncı namazındır, qıl, gedirsən. Sən o namazı necə qılarsan? Ağlaya-ağlaya qılarsan, uzada qılarsan. Ondan sonra hərfləri elə deyərsən ki, hər hərfində bir göz yaşı çıxar səndən ki, gedirəm. Allaha olan eşq, məhəbbət, da dünyadan ayrılacaqsan. Dünya da oğul qız getdi. Çünki gedirəm axı. Odur ki, çalışın hər anı bacarmasaq da, heç olmasa namazı o halda qılaq ki, ola bilsin ki, mən elə namazda gedəm. Nəyin ki, namaz qutarandan sonra. O baxmışsınız da qoyublar, neçəsi namazın içində elə səcdədə qalıb. Odur ki, ölümü hər an zikr eləmək qəlbin pasını açar, qəlbimizi nurlandırar, yəni təqvanı gücləndirər. İmam Sadiq əleyhissalamdan da bir hədis deyim, inşallah namaza başlayaq. Həzrət buyurur ki, qiyamətin günün salasatun yəşkunə ilallahi əzzə və cəllə. Üç şey qiyamət günü insanlardan şikayət eləyəcək. Məscidun xarabun la yusalli fihi əhluhu. O məscid ki, xarab olub gedir, orada namaz qılan yoxdur. O məscid ki, ən çox görsən olur, indi şəhərdə olmur, kətlərdə də o məscidlər. Qapısı bağlı, illə ora adamlar girmirlər. Bir dənə Ramazan gələndə, ya məhərrəmlik gələndə açarlar, bəli. O məscid həmin kətdən şikayət eləyəcəkdir. Bütün məscid ki, Allahın evidir, gərək oranı biz öz evimizdən əziz tutaq. Hər o məsciddə ki, sən girərsən, namaz qılarsan, qiyamətin günündə gələr məhşərə, məhşərdə, siratda sənin ayağının altındakı, ey mömin, gəl mən səni siratdan aparım. Gör, nə qədər məscidin əzəməti var. Və qiyamətin günü Allaha şəhadət verər ki, ilahi, bu adam, bu mömin mənə dünyada eşq, məhəbbət eləyərdi, gələrdi, təmizləyərdi, namaz qılardı, dua eləyərdi. Görün, məscidin nə qədər əzəməti var. Məscid elə eləyək ki, qiyamətin günü bizdən şikayət eləməsin. Və alimun beynəl cühəl. Həzrət buyurur ki, ikincisi, o alimdir ki, cahillərin arasındadır. Nə ona müraciət olunur, nə onunla gediş-gəliş olunur. Yəni, elə məzlumdur ki, elə bir qərib ölkədədir. Bir alimin bir cəmiyyətdə olması, bir kətdə, şəhərdə, məhəllədə olması Allahın nemətidir həmin yer üçün. Bir alimə salam vermək, bir alimlə, ehtiramla söhbət eləmək, İmam-ı Zamanla, Peyğəmbərlə söhbət eləməkdir, ehtiram eləməkdir. Çünki onların vəzifəsini həmin yerdə o alim daşıyır. O alim dini qoruyur. Düzdür, məscid tikmək çox əzəmətli bir şeydir. Amma alim yetişdirmək ondan fəzilətlidir. Bir alimin yatması neçə min, eşitmişsiniz, amma o neçə mini demirəm ki, şübhəyə düşməsin bəziləri. Cahilin ibadətindən üstündür. Yəni, alimin yatması cahilin ibadətindən üstündür. İnsan istəyir ki, Allah yanında fəzilətə minsin və qiyamətin günündə ondan şikayət olunmasın, öz məhləsindəki, öz yerindəki o alimlər ki, var Rabbaniyyun alimlər, libas alimləri yox, dünya pərəstləri yox,
O alim ki, Rabbani alimdir. O alim ki, İslam üçün çalışır. Onlar ilahi bir rəhmətdir və nemətdir. Çalışmalısınız, onlara ehtiram eləməlisiniz. Onlara ehtiram Peyğəmbər buyurubdur. Baxın, Həzrət Peyğəmbər s.ə.v nə buyurur? Əl-uləməu vərəsətil ənbiyə. Vərəsətul ənbiyə nə? Yəni alimlər biz Peyğəmbərlərin varisləridir. Bizim yerimizdə onları görün. Yəni alimə hər nə eləsən, Peyğəmbər eləmsən. Odur ki, qiyamətin günündə ehtiram elədiyin alim sənə Allah dərgahında neyəcək? Vəsilə olacaqdır. Sıratdan keçib Allahın behişt fəzilətinə yetişməyə. Həzrət buyurur ki, üçüncüsü mushafun muallaqə. Muallaqun qad vaqa aleyhi gubarun la yaqra'u fi. Həzrət buyurur ki, üçüncü qiyamətin günündə şikayət edici Qur'an olacaqdır. Necə ki, keçən gün dedim ki, Peyğəmbər dedi ki, ilahi, mənim ümmətim Qur'andan qaçdılar. İndi isə Qur'an şikayət edəcəkdir. Niyə? Həzrət onun niyəsində deyir. Deyir, o Quranlar ki, evdə qubar bağlayar, üstü toz basar, qiyamətin günündə o Quran həmin o evin insanlarından şikayət edir. Yoxsa əksəriyyətimizin evində Quran var. Görəcən onu heç olmasa ildə bir dəfə açıb öpürükmü, ziyarət edirikmi? Oxuya bilmirsən, eyb eləməz. Yəni eyb eləməz bu mənə ki, öyrənməlisən də. İndi heç olmasa o Quranı gündə bir, həftədə bir, ayda bir aç vərəqələrin, dəstəmaz al, aç vərəqələrin tut əlində, Allaha dua elə ginən, öp ginən, ilahi, bu Quranı məndən ayırma, ilahi, başdan nə qədər istəyirsən, dua elə ginən. Bir möhtərəm şair yazısının əlində kitabı ola sənin, durub gedəsən onun yanına ki, sənə bir işim düşübdür. Mən sənin kitabı oxumuşam, bunu eləmişəm. O necə sənə məhəbbətlə baxar ki, deməli sən onu sevirsən, onun kitabını oxuyursan. Hələ bu bir insani bir keyfiyyətdir. Bir də var ki, Allahın öz Qur'anını alasan əlvə, Allahı çağırasan. Gör, necə sənə Allah diqqət eləyər. Onsuz da Allah Qur'ansız da sənə diqqət eləyir. Duavı qəbul edir. Amma fəzilət, o deyir ki, duanın qəbul olmasında neçə amil var. Məsəl üçün, biri budur ki, dəstəmaz alasan, dəstəmazsız da dua eləyə bilərsən. Biri budur ki, əlində əqiq və firuzə olsun. Əqiq və firuzə olmasa da dua eləyə bilərsən. Amma fəzilət var. Bunlar sənin duavın olmasında çox pərdələri götürərlər. Sonra üzü qibliyə olasan. Möminləri dua eləyəsən, salavat çəkəsən. Bunlar hamısı duaların, o Allahla sənin yanında olan o günah pərdələri var, onları götürür. Eyni zamanda Qur'an da belədir. Qur'anı əlində tut, başda Allahla danışqınan. Odur ki, çalışaq bu üç şey qiyamətin günündə bizdən şikayətçi olmasın. Allah and verik Peyğəmbərə, Ali Peyğəmbərə, Allah and verik İzzət-i Cəlalına. Necə ki, Qur'an dünyada bu günlərim izzətli bir kitabdır, ilahi bir, bizə gələn bir neymətdir ilahi. Dünya müsəlmanların da dünyada izzətli qərar verginən və dünya müsəlmanların bir-birinə rauf, qardaş qərar verginən. İlahi, İslam düşmənləri məhv nabud elə, İslama yardım eləyənlərə ilahi sən yardım elə. Möminlərə zülm eləyənlərin öz zülmlərin öz başlarına tökünən. O əzizlərimiz ki, bizdən ötəri şəhid olublar, namusumuz, qeyrətimiz üçün əziz şəhidlərimiz ilahi, onları əhl-i beytdən ayrı salma ginən. Və ilahi, o qazılar da ki, bu günlərim canlı şəhidlərimizdir ilahi, onlara da xeyirli, sağlam ömür bəxş elə. Cavanlarımıza, Cavanan-ı Kərbalanın qeyrətin bəxş elə. Ağsaqqallarımıza Həbib ibn Məzahir kimi Kərbəla ağsaqqalının
sənin yanında olan qurb-i mənzilati xatirinə onları da o dərəcələrə qalxızcınan və ana bacılarımızı Əhl-i Beyt xanımlarına bağışla, xəstələrimizə şəfa kəramət elə. Sənə and veririk bu rəhmət ayı və sənə and veririk izzət və sənə and veririk o sözü ki, sən vermirsən ilahi ki, hər nə dua eləsiz çağırın məni sizə müstəcab eləyəcəm. Bu günlərim rəhmət ayıdır. Hətta cəhənnəmin qapısını bağlayıb behiştin qapısını açmısan. Heç kəsi bu qapıdan əli boş qaytarmayınan və heç vaxt bizim əlimizi özündən başqalarının qarşısında əl açmağı bizə nəsib etməyinan və Peyğəmbər, Ali Peyğəmbər xatirinə öz əlinlə və bəyəndiyin insanların əli ilə bizlərə ruzi bəxş elə. Peyğəmbər, Ali Peyğəmbər xatirinə bizi və əzizlərimizi, gələcək nəsillərimizi Əhl-i Beyt yolunda sabit qədəm elə və Beytüvi və Əhl-i Beyti ziyarət etməmiş dünyadan aparma və aqibətimizi də xeyirli qərar verginən özümüz üçün, əzizlərimiz üçün, şəhidlər üçün, dünyasını dəyişən bütün möminələr, boynumuzda haqq olan, aramızdan gedən möminələr, o cümlədən nə qədər ki, İslamiyyət üçün çalışıblar, alimlərimiz, müştehidlərimiz və hər o şəxs ki, dini üçün çalışıbdır, dünyasını dəyişib olar da yad eləyək, haqqında 3 salavat hədiyyə eləyək. Allahümmə salli